YouTube kanalımıza abone olun. Hacı Qabulda piyada ölümüyle nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxuaz xəbər verir ki, ilkin məlumata görə qəza nəticəsində piyada aldığı xəsarətlərdən ölüb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupuna sorğu ünvanladıq. Oxuazın sorğusuna cavab olaraq bildirilib ki, hadisə bugün saat 20 radələrində Hacı Qabul rayonunda baş verib. Rayon sakini Arik Əzizov rayon ərazisində idarə etdiyi VAS 2107 markalı nəqliyyat vasitəsilə hərəkətli olan zaman yolu keçmək istəyən Şirvan şəhər sakini piyada Şəhriyar Cəfərova vurub. Şirvan şəhər mərkəzi xəstəxanasına gətirilən Cəfərovun həyatını həkimlərin müdaxiləsinə baxmayaraq xilas etmə mümkün olmayıb. Sürücü polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı Hacı Qabul rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb araşdırma aparılır. Cəfərovun daxili işlər orqanlarında xidmət etməsi ilə bağlı yayılan məlumat isə təkzib olunub. Onun 2 ildən artıqdır ki, daxili işlər orqanlarında xidmət etmədiyi bildirilib.